Hoş gördük değerli izleyiciler. Böyük sənətkarların, gözəl səsi olan insanların çox vaxt qədrini bilməmişik. Çünki istedad heç vaxt özünü qabağa vermir. Yeri gəldi gəlmədi, hər yerə soxulmağa cəhd göstərmir. Ümid edir ki, onu biz görərik. Kənardan baxanlar, kənardan onu dinləyənlər. Biz de çok təəssüf ki, gec görürük. Ha, ömür boyu o gec görməyimizin peşmançılığını yaşayırıq. Ha, bizə belə peşmançılıq yaşananlardan biri barədə söhbət eləmək istəyirik bugün. Gözəl xanəndəmiz Sədi Məmmədov barədə. Çox cavan tərk elədi bizi. Çox böyük sənət əsərləri yarada bilərdi, ancaq yaratmadı. Yaratmadı, ancaq oxuduqları da kifayət elədi ki, hamımız onu sevə-sevə dinləyək və yeni yetişən sənətkarlar da ondan oxumaq öyrənsinlər, davranış öyrənsinlər, sənətə sədaqət öyrənsinlər, həm də adamlıq öyrənsinlər. Bugün Sədi Məmmədovun yeganə qardaşı olan Saleh müəllimi dəvət eləmişik. Saleh müəllim Sovetlər İttifaqı dövründə oxuyub, kənd təsərrüfatı mütəxəssisidir və uzun illər Şuşa kənd təsərrüfatı texnikumunda müəllim işləyib. Xoş gəlmişsiniz Saleh müəllim. Sağ olun. Sədi müəllim barədə, Sədi Məmmədov barədə, onun uşaqlığı barədə çox istəyərdik danışasız. Çünki bu cür insanların elə uşaqlıqdan bilmək olur ki, onlar fərqlidirlər. Onlar başqalarına oxşamırlar. Onları başqa bir tale gözləyir. Hiss eləyirdinizmi, görürdünüzmü onun fərqliliyini, başqalığını? Bizim əslimiz Ağdamlandır, Göytəpə kəndindəndir. Sədinin 13-14 yaşı var idi. Həyətimizdə bir tut ağacı var idi, tut ağacı. Sədi çıxırdı onun o tutun başına, budaqlarına çıxırdı və oradan başlayırdı oxumağa. Bizdə də o bir klub var idi, orada bir vəliyyətin vardı, rəhməti, Allah rəhmət eləsin. Buna deyirlər ki, bəs orada Sədi belə də, buna kesin oğlu belə oxuyur. O da gəldi, həmin o klubda oxudu, kəndin klubunda tədbirlərdə zaten oxudu, elədi, məktəbdə tədbirlərdə oxudular, elərlər. Sonra Ağdam Don Pioneri'nə apardılar, bunu orada parladı. Sonra burada olimpiyadalara gəldi, orada parladı falan. Amma elə əvvəlcədən bilirdi də, ki, də bu bunun arxasından gedir, sonra getdi, girdi Ağdamda musiqi texnikumuna. Oradan da Şur ansamblının hesabına, Şur ansamblı ilə birlikdə bu belə parladı, üzə çıxdı. O, yarpaq kimi, tez gəldi, tez də getdi. Çox tez. Uşaqlığından elə, bilirsiniz, bədbəxtçilik burasındadır ki, yeri gəlmişkən edə bilmirəm, onu, bunu çəksəz də çəkməsəz də. Bir dəfə Avtandil İsrafilov Türkiyədən gəlirdilər. Orada gitara çalan Rəhman da oradaydı, o da mənim dostum da getmişdi bunu qarşılamağa, bunları qarşılamağa. Avtandil İsrafilov gəldi, belə mənlə görüşdü, Rəhmanla görüşdü. Mənlə görüşəndə dedi ki, sənət yərmişsən bu kimdir? Dedi ki, Sədinin qardaşıdır. Bu ilə qəfildən ayından qayıtdı ki, Sədi namərd adamdır. Sədi namərd adamdır, mən də bilmirəm axı bu nədir, tutuldum və istəyirdim buna nəsə cavab verəm. Deyir ki, Sədinin haqqı yox idi, bizi qoyub gedirdi belə tez, namərd deyilədi. Bu belə getdi, yəni onun haqqında deyilənləri də indi bugün məni unsuz yaşadan. Onun haqqında o deyilənlərdir, yəni o yaşayır.
Moskva'ya bir toya gitmişik, bir böyle bir adlı sanlı olanın oğlunun toyuna gitmişik. Bunu davet edip bize o toyda böyle kişi toyuydu. Orada Cabir Abdullah'ı vardı, bir de Elnur. Orada Cabir bir söz dedi. Dedi burada kiminse kohum olabilir, dost olabilir. Birbaşa onun dediği söz ağzından çıktı. Dedi ki Azerbaycan'da Səlim Məmmədovdan sonra muğam sənətində, sənətdə öldü. Yaxşı oğlanlıq da öldü. Bir heyl adamların içində. Yeri gəlmişkən qardaşı da buradadır. Mən də rəhmətlik Firidasim, Milli Qəhrəman Firidasim qardaşı ədalətlə getmişik və Firidasim qardaşı da burada. O 400 adamın təxminən demək olar ki, hamısı durdu, gəldi. Bizlə görüşdü, mənlə görüşdü, əlimdən, alnımdan öpdülər falan. Yəni, Səd orada o rat çatmışdı, o mərtəbiyə çatmışdı. Məni də bir gün yaşadan oldu. Yaşamıram da, belə o rus dedim bir misal, suşistuidir, o nijivyota suşistuid burası. Mövcuddur. Hə, mövcuddur. Yəni, amma hara ki getmişəm, belə misallar minlərcəndir. Bir kişi Ağdamın Xındırıstan kəndində yasda məni bilib ki, Sədi Məmmədovun qardaşıyım. O elə bir hadisə danışdı ki, o yastakılar hamısı önkür ağladı ki, mənə oğlum var idi, deyir ki, Sədi gəlməsə toya, mən evlənməyəcəm, mən də getdim Sədiyə səhər-səhər. Oğluma dedim ki, o gəlməz, axı, o yekə toylara gedir filan, beş mən bilə. O hadisədə mənim yadımdadır. Gəldi Ağdamda qapımızı döydü, Sədi də səhər-səhər arası toya gedirdi. Dedi ki, vəziyyət belədir. Sədi zəng elədi o musiqiçilərinin birinə. Dedi ki, bax gör, kişiyə deyir ki, nə vaxtdır toyunu? Toyunu vaxtın qəbul eləmişsən, yazmışsan, dedi, yox. Sən dəhsən, gələsi olsan, sən nə vaxtdırsan o? Sədi soruşdu, o musiqiçidən soruşdu ki, hansı ki o işlərə baxırdı. Bax gör, bazar gününə toyunuz var. Dedi ki, yox. Dedi, axsaqqal, get, gələcəm toyuna. Deyir, getdim. Saat 10-dur, 11-dir deyir, gözləyirəm belə həyətdə. Allaha yalvarıram ki, ay Allah, Sədi məni xar eləməsin də gəlsin. Saat 11-dir deyir, gəldi, Sədi gəlib toya aparan bir rah maşını vardı belə. Deyir, gəldi o rah maşının arxasını açdı, oradan bir erkək toğlu saldı, boynunda da qırmızı lent. Dedi, axsaqqal, gəlin gələndə bunu kəsərsən. Sonra da deyir, toy qutarandan sonra da bildilər ki, Sədi buradadır, da yığıldılar, gəldilər, pul plan beş mən deyir, Sədi qarmon çalana dedi ki, toyun axırında, o qabı çöndər belə. Çöndərdi deyir, bu da o da çıxartdı, Sədi də oradan belə 300 manat belə zat elədi, dedi ki, Asaqqal, bunu da bizim dəstənin adını yazarsın. Yəni, belə şeylər, misallar yüzlərlə cəminlə, məni yaşadan onlar olub. Nə bilim, Salih Bey, kardeşler arasında da her dönem incikliği olur. Xüsusilə uşaq vaxtlarında hatta dalaşırlar da. Sizde ne tür oldu kardeşlik? O küçük kardeş kimi sizi incidirdi mi? Əsəbləşdiniz? Danladığınız vaxtlar oldu mu hiç? Bilirsiniz Abdol müəllim, ne tərdi vəziyyət? Sovet sistemində belə bir şey vardı da. Yazılmamış qanunlar vardı ki, hər bir insan ən yaxşı halda 25-26 yaşından pul qazanmağa başlayırdı. Və Sovet təhsil sistemi insana hər şeydən əvvəl, o oxuduğu ixtisasdan əvvəl bir məsuliyyət aşılayırdı onu. Bir məsuliyyət aşılayırdı. Xüsusilə bu musiqi sistemində də, burada da 14-15 yaşından başlayırlar pul qazanmağa. Biraz bunlarda bir ego yaranır falan beşman, amma Sədi heyli olmadı. Sədi heyli o vaxtı da, laf belə məşhurlaşanda da bütün nəslimizi, kökümüzü demək olar ki, saxlayırdı. Kimsəsizləri saxlayırdı, nə bilim bu müharibə vaxtı kömək falan beşman, yəni olmadı. Amma Sədi o müəyyən xarakterlər vardı ki, o camiyyə aiddi, mən onları qəbul eləmirdim. Eləmirdim və onu ora o səmtdən yönəlməyə çalışırdım. Amma bu da çox gənc düşdü də o camiyənin içinə. Kətdən gəlmiş uşaq belə. Bax, onda, amma mən ona qədər
Uşaqda texnikum qutarmışdım. Həmin o müəllim qayıtdığım texnikum qutarmışdım. Almatada gəlib Bakıda işləmişdim. Gedib Almatada 10 il yaşamışdım. İnstitut qutarmışdım. Sonra nə bilim Kiyevdə falan da. Yəni evdən 14 yaşından çıxıb küçələrdə olmuşam da. Yəni yaxşı nədir, pis nədir görmüşdüm. Və atamız da bizim milis işçisi olmuşdu. O vaxt ki milis işçisi. Anam da müəllim idi. Belə onu yaxşı ki o şeylər o camiyənin yəni Demirəmi camiyənin elə hamısı pisdir və o camiyə əstəğfurullah. Oradan da elə yaxşı kişilər. Amma bu uşaqkən düşmüşdü ora. Onu qorumaq lazımdır. Bəzən onda sözümüz düz gəlmirdi. Mən qəbul eləmirdim ki olmaz filan kəsdən aralan. Ondan sonra dost olmaz. Bu belə xırda sözlərimiz olardı. Eşidirdi yoxsa? Eşidirdi, təbii ki eşitmə. Biz anam deyəndə ki, dədən gəlsin, dədənə dəyəcəyik. Dədəm dabro verməmiş, padvaldan çıxmırdıq qorxumuzdan. Ola bilməzdi elə. Hət gərək anam gedirdi dədəmi. Hazırlıqı. Hazırlıq idi, biz çıxırdıq. Həməşə də zad eləyəndə nədir? O elə məsələlər olanda qalxıb çıxırdı o tutun başına. Sədi başlayırdı oradan oxuma, dədəm yumşalırdı. Deyirdi, bu düşürüz. Səs hardandı? Ümumiyyətlə atanızın, ananızın? Olub, atamgil tərəfdə olubdu. Anamgil də yox, amma atamgil tərəfdə olubdu. Dağdan da elədi ki, elə anadan doğulanda bir misal da var deyirlər. Ağdamlar ağlayanda da zabıl üstündə ağlayırlar. Bu belə. Sayın mənim, bu tanınmış müğənnilərin bəzilərinin uşaqları da oxuyur. Bəhərdən fikirləşirsən ki, kaş oxumayaydı. Çünki tanınmış adamın övladının oxumağı bir məhsuliyyətdir. Üstəlik o böyük oxuyandısa. Çox təəssüf ki, çox vaxtı görürsən ki, deyək ki, böyük müğənninin uşağının o səsi yoxdur, ancaq başqa yolla da pul qazana bilmir, elə mən də oxumalıyam deyil. Sədi müəllimin uşaqlarının içində səsi olan və onun kimi oxumaq qabiliyyəti olan uşaq oldu mu? Yox, bayaq dedim ki, oğlu var eşqi, o oxudu, məsələn, Arif Babayev də deyirdi ki, oxusan bir şey olar, amma oxuma. Səsi bənziyirdim atasının səsini. Amma oxuma. Arif Babayev deyirdi ki, amma oxuma. Sən get bir başqa sənət yalından da, sən sədə olası döyüksən, sədə olmaz səndən, amma get bir başqa yola get. O da görür də, o da görür baş verənləri. Həqiqətən də hərdən baxıram, misal üçün, gözəl sənətkarın oğlu oxuyur. Qardaşı oxuyur. Sağlığında oxumuyor. Sağlığında oxumuyor, çünki bilir ki, atası qoymaz onu oxumağa, yaxud qardaşı qoymaz onu oxumağa. Hə də bəyək o kölgə məsələsi deyir. Habil Əliyə bir dəfə dedilər ki, Şərqi xanımı niyə boşanırsan? Dedi, boşayaram, mən qorxuram, o da gedib oxuyan olar. Bayaq siz o toy barədə danışdınız. O doğrudan da insanın xarakterini açan bir məsələdir. Yəni, ondan xahişə gələn, ona dəyər verən insanı təkcə toyuna getmir. Ona diqqət də göstərir. Ona belə götürəndə sənətkarların, çox gözəl sənətkarlarımız var, çox həssas sənətkarlarımız var, ancaq onların içində bilmirəm, o cür davranan nə qədər adam olub. Yəni, baxmayaraq ki, böyük sənətkardır, ancaq indi toya gedəndə özünlə bir qoç taparsın, qırmızı bağlasın onun boynuna, sonra deyək ki, toya pul yazdırsın. Ümumiyyətlə, toya pul yazdırma məsələsində mən inanmıram kimsə o yığılan puldan asanlıqla keçmək istəsin. Yəni, bu da onun xarakterini açandı. Nə qədər həssas olub, nə qədər insanlara hörmətlə yanaşıb, diqqətlə yanaşıb. Bu, həqiqətən də ibrət götürməli bir hadisədir. Yəqin ki, o cür hadisələr az olmuyor. Bilirsiniz, Abdal mənim, insanı yaşatmaq üçün ya yaxşı sənəti, ya yaxşılığı yaşadır insanı, ya pisliyi. Və insan öz cənnətini də cəhənnəmini də elə burada qazanır. Tarixdə yaşamaq üçün insanların özdə bir mənanı olaraq ki, hamı desin ki, filan kəs yaxşı adamdır, onun üçün görün, sən nələr eləməlisən ki, özə ürəkdən eləməlisən də, yəni o maskasız.
Ürəkdən eləməlisən kürəklərdə qalasan. Yoxsa o saxtalığına nə, bir gün 500 manat istəmədim səndən, toyda 200 manat aldım, plan verməm. O mümkündür, təkcə toydan getmir söhbət. Heylə olanlarımız var, indi də heylə müğənnilərimiz də var. Heylə var, heylə olanlarımız da var. Amma bilmirəm də indi sədə onu elədi də elədi. Elədi. Mahiyyət oydu. Mahiyyət oydu. Da bu insanın daxilində o qədər insanlara qarşı qayğı, insanlara sevgi, onları sevindirmək istəyir. Yəni bir adam bir adamı sevindirmək üçün bir sənətkar onun toyuna gedər. Biraz tutaq ki az pul alar. Ancaq üstəlik ona hədiyyə aparmağı. Sonra əlavə öz pulundan kəsib onlara deməli verməyi. Artıq bu insanın nə qədər zəngin olduğunu göstərir daxilən. Bu cür hərəkət eləyəcək sənətkarlarımız yaqın ki var. Mən inanıram ki Azərbaycanda belə insanlar var. İndi nə baxsa onlar da danışarlar. Arif Babayev dedi ki də indi bilmən burasının Allah canını sağ eləsin. Allah müəllimə. Sədi Arif Babayev onun üçün əstəğfurullah Allah idi. Onu o dərəcədə çox istəyirdi. Eləcə də 40 illiyində Arif Babayev öz qabalını sədiyə verdi. Dedi ki, Məmmədov, Bakı oxuyanlar elə bilir ki, sən Qarabağda sələminə pul verirsən. Amma hansı ki, sədinin evi yox idi. Sədidən sonra çıxan o sizdən sənətkarların altında villası. Sədinin birinci maşını bir avn olan bir olub, çox yerini məftilinə bağlayırdı. Amma hansı ki, o kalendarını toy deyirlər hər gün. Sədi hər gün elə toylara gelirdi, özdə elə belə toylar yoxdu. Yəni, yaxşı, amma heç nəyə yox idi. Bəyək o verdiyiniz sualın bir hissəsi də o idi, dediniz, niyə getdi Rusiyaza da. Amma bir gün yaşayır. Bəli. Amma bir gün yaşayır. O bəsdir. Düz. O bəsdir. Kim nə aparır bu dünyadan? Salim mən, bu gündə toya getmək bəli. Çox ağır işdir. Bəli. Bə, mən gözəl sənətkarlarımıza qulaq asmışam. Toylarda oxuyur. Yorğundur səs. Səs yerində deyil. Oxudu onun 80%-i görürsən ki, onun oxumağı deyil. Yəni, yorulub bu adam. Səs də gitmir. Səs dincəlməlidir. Bir sənətkar deyək ki, həftədə bir dəfə yaxşı toy oxuyar. Ancaq Sədi Məmmədovun oxuduqlarının hamısı gözəldir. Çox qəribədir ki, onda səs yorğunluğunu o qədər hiss eləmək olmur. Gündə toya gedəsən, düzdür, çox arzuladığımız qədər çox yazılar qalmayıb. Ancaq hamısında Sədi Məmmədov gözəl oxuyur. Hamısında. Bax, üstəlik onun televiziya çıxışı da oldu. Space-də görüş yeri. Televiziyada oxumaq. Rəhmətli Səxavət Məmmədov deyirdi ki, gərək oxumaq üçün sənin o müvafiq ovqatın ola. Bəli. Yoxsa deyir, çağırırlar ki, gəl oxu. Gedirsən, oxuya da bilmirsən. Niyə? Çünki o ruh halı yoxdur. Bəli. Sənətkar onu hiss eləməlidir, o məqamı. Ancaq baxırsan ki, misal üçün, böyük sənətkar, televiziyaya çıxıb o qədər yaxşı oxuya bilmir. Məqam alınmayıb. Ancaq Sədi Məmmədovun o oxumalı. Elə bil ki, illərlə hazırlaşıbsan, bütün mahalları gözəl. Oxuduğunun hamısı gözəl. Çox qəribədir ki, elə bil ki, daim o ovqatda olub. Daim o mahnıları, xüsusilə muğamları çox gözəl oxuyurdu Sədi Məmmədov. Bəlkə elə Allah onu vermişdi ki, bir gün həyatda yaşasın. Bəlkə Allah elə onu tez gedəcəkdi, ona görə hər şeyi vermişdi. Nə bilim. Bax, elə o hadisələr də 100 dəfə olur. Məsələn, bir dəfə Şuşanın mahnısı haqqında gedirdi söhbət. Mənsur İbrahimov orada idi, Arif Babayev orada idi, nə bilim, başqa böyük sənətlər. Şuşanın söhbətindən söhbət gedəndə Arif Babayev dedi ki, Mənsumdur, dedi ki, xan əmidən sonra Şuşanın dağlarını sədi kimi oxuyan olmayıb, hələ Arif də bir zarafatçan dedi ki, köpol onun tərin, törün, yaman tapır. Nə olur, sonra bir dəfə Bərdədə bir toy deydi, bildə divarın o üzündə sədi oxuyur bu tərəfində Yaqub, sədinin dostlarıdır ikisini, birinə Yaqub gedibdi, birinə sədi gedibdi. Sədi mənə dedi ki, dur gedək orada da bir xeyir dua verək gələk. Orada xanım Zadı Yaqub deyir ki, sədir bir şey yox. Mən də böyründə oturmuşam. Bu da bilmir ki, mən sədinin qardaşıyam. Mən hələ
Almatı'dan tezə gəlmişdim. Deyir ki, bilmi hələ bu Sədinin qardaşıdır. Zəbir oğlan var, deyir ki, Məmmədov bu Sədinin qardaşıdır. Sədi orada bir zabıl oxuyanda Yaqub Məmmədov bax, and içməyin yeri yoxdur. Belə emojiyini dedik, Allah sən saxla, Allah sən saxla, köpək oğluna var rə. O görümüzdə oturan deyir ki, Məmmədov, qardaşı deyir, bu dədəsdə təzə, ədədə deyir, nə olur olsun, dedim tavşı. Bəlkə də Allah elə şeyləri vermişdi ki. Özdə Zabul Seygahın ən yaxşı ifaçılarından idi Yaqub Məmmədov. Onu, nə bilim, bəlkə Allah hər şeyi vermişdi ona ki, büyün yaşasın. Büyün yaşasın. İndi elə bir, məsələn, indi gedirəm Ağdama bir iş üçün falan, ya Bakıda da, məsələn, elə bir şey olmasın ki, elə bir yer olmaz ki orada sədini tanımayan olmasın. Yaxşı müğənnilərimiz, yaxşı oxuyanlarımız bu saat, yaxşı oğlanlarımız var bax bu saat. Sözün dəni oğlanlar var. Məsələn, Cabir Nazqalı təpəsindən atıblar ki, filan şey oxu, oxumuyor deyir. Qoy, qutarım bu, oxuduğumu qoy, qutarım sonra. Bax belə. Var, yaxşı oğlanlarımız var, yaxşı sənətkarlar, yaxşı cavan uşaqlarımız, avurra ayalı indi oğlanlarımız, oğlanlar var. Təxminən, təxminən yox, elə demək olar ki, o yolu gedirlər, o yolu. Sən Elnur var, o yolda olan oğlanlardır. Mənsub İbrahimov o tərbiyə alqanacaq, məsələn, var, əqidəli oğlanlar var, yaxşı oğlanlar var, hamısı. O pis, yaxşı bütün camiyələrdə var, tibdə də var, bizdə də, müəllimdə də var, hamda ki, bu yaxşıdır, bu pisdir də, yəni seçilir də, əməllə, əməl, əməl. Söz ayrı şeydir, əməl ayrı şeydir. Nə bunu, bəlkə Allah da Allah onu verdi ki, bütün nəsil onun adından istifadə eləsin. Salim əmim, yəni, Sədi Məmmədov daha çox Ağdamın şur ansamblından oxudur. Bəli. Ancaq mən də yadımdadır ki, o dövrdə, Sovet vaxtında bir Şəlalə Xalq Yaradcılığı Studiyası deyilən bir veriliş var idi. Rayon ansamblları konsert verirdilər həftə. Mən onu bilmirəm, onu tam bilmirəm. Və mən daha çox orada dinləmişəm o dövrdə Sovet. Öyle, Şur ansamblının konsertlərinin birində idi. Niyazi qolundan qırmızı, qızıl saatını açdı, bağladı Sədinin qolunu. Onu filarmoniyada olmuşdu. Bəli, bəli. Onu açdı, sonra da getdilər Maestro Niyazi'dən Sədi Məmmədova yadigar, arxasını yazdılar. Niyazi'ci. Ancaq filarmoniyada çox konsertlər olmuyor. Yox, yox, yox. Robertina Larettosu deyirdi, Lütfi Ərimanov Sədiyə. Dünyanın Robertina Larettosu. Problem bundadır, Salih Məlim. Mütəxəssis dəyər verir. Ancaq kütülənin dəyər vermək üçün çıxartmaq lazımdır. Nə cür ola bilər ki, Sədi Məmmədov Şur ansamblından konsert versin, ancaq tək özünün konsertləri olmasın. Mən rast gəlmədim şəxsən, mən Sədi Məmmədovu çoxdan izləyirəm. Və daha çox, yenə də deyirəm, o öz fəaliyyət kimi çalışırlar, qələmə versinlər. Qədir Üstəmovu Azərbaycana ən çox tanıdanlardan biri Əhsən Dadaşov oldu. Əziyyətini çəkdi, gətirdi, çalışdı ki, oxusun. Qədir Üstəmovu oxutmaq da çox çətin idi. Salih Məmmədovun bir Əhsən Dadaşovu oldu mu? Sədi Məmmədovun. Oldu mu Sədi Məmmədovun Əhsən Dadaşovu ki, onu gətirsin və istəsin ki, onun lent yazıları yazılsın? Həyatında elə adam var mı? Bayaq dedim də, o 14-15 yaşında gəldi. 14 yaşında gəldi və düşdü bu mühitə. Bataqlığa. Çox çətindir də bu sahədə. Baş çıxartmaq, oxumaq, çox, indi qat-qat çətindir də. Və özü də elə şeylərdən, amma bütün o siz dediyinizin müqabilində həmin siz dediyiniz kütlə Sədini sevdi. Kütlə həmin... Toyda işidənlər. Bəli, böyle. Ancaq televiziya başqa şeydir, bütün Respublika. Röşən Behçət deyirdi ki, çıxdım, oxudum, səhər məni bütün Respublika tanıdı. Bax, o cür Sədi Məmmədov tanıda bilməli. Allah rəhmət eləsin, onda yaxşı oğlanıydı. Həm yaxşı oğlanıydı, həm yaxşı sənətkarıydı Röşən. Röşən çox yaxşı oğlanıydı. Misal üçün, Qədir Rüstəmov da deyək ki, tanınan, hamı bilirdi ki, Ağdamda oxuyurdu, toylara gedirdi. Ancaq Əhsən Dadaşovun onu, səsini yazdırmağı... Orada qolundan tutan, o vaxt Ağdamda elə Xusro Fərəcov vardı, o Çilişan direktoru. Rəhmətli müəllimi vardı, Aydın Məmmədov, böyük Aydın deyirdilər, Aydın. Sonra nə bilim,
müəyyən adamlar var idi da özü o qədər belə sadə lövh, o qədər belə təvazökar, o qədər elə şanla şöhrətdən qaçan adam idi. Nə bilim vallahi. Bizim bu musiqi sənəti, show biznes deyilən bu belə şeylər. Elə show biznes olandan, show biznes olandan sonra biznes oldu, show olmadı da. Biz yıxıldı bu. Elə millətin deyil, sənətin deyil. Sənət o vaxt dərdilər filan kəs yaxşı xanəndədir. Yaxşı xanəndədir. Bu ki adın qoydular show. Elə show da oldu. Bax orada oranın öz qanunları var. Orada təvəzzükar ola bilməzsən. Orada çox mənəvi kriteriyaları gözləməməlisən. Hara gəldi soxulmalısan. Bəlkə büyünün. Nədən mümkün istifadə eləməlisən. Bəlkə büyün sevilməməyinin ora çox soxulmamağı aptalım mənə. Olmaz elə. Ancaq neyəsən ki Sədi Məmmədovun gözəlliyi, o gözəl səsinin bir tərəfi də onun mənəviyyatınla bağlıdır. Bəli, bu mənəviyyat da imkan vermədi ki, layiq olduğu qədər tanınsın. İndi bütün sahələrdə ilə də aptalım mənim. Siz azdan çoxdan həm siyasətdəsiniz, həm dövlətin yanındasınız, həm bu mübarizələrdəsiniz. Həmən o mənəviyyatını gözləyənlər ilə indi deyil, stoluna başlayın, deyil, qapının ağzında oturur. Burada. Amma xalqın sevgisini qazana bilir. Nə bilim, mən Allahımdan razıyam, Sərd üçün də elə onun büyüyünü. Mən oğlanlarıma da evdə deyirəm, mənim indi 8 nəvəm var, nəvələrimə də deyirəm ki, mən evdən çıxanda giydiyim köynəyin də rənginə baxıram ki, mən Sərdinin qardaşıyım. Onu da yəni ki, mən həyatı boyu belə elə bu cür onun yolunu gözləmişəm, xüsusilə də öləndən sonra. Yaxşı, onu Allah da min şükür ki, onu gözləyə bildim. Mən onu gözləyə bildim. İndi mən girən məclisdə hamı elə bilir ki, elə təxminən Sədi gəlibdir. Özünü öymək olmasın. Onun yolunu gözlədim. Onun yolunu gözlədim. Çox vaxt onların da içində o məsuliyyəti hiss eləməyənlər olur. Ancaq böyük qardaşın öz kiçik qardaşına bu qədər sevgi ilə yanaşması, bu qədər ona dəyər verməyi və az qala onun xatirəsini yaşatmağı, öz həyatının amalı hesab eləməyi mən düşü deyirəm ki, ilk dəfədir rastlaşıram. Sizin bu qədər bağlılığınız və artıq 74 yaşınız var və o sevgini bu yaşa qədər qoruyub saxlayıbsınız. Qardaşlar, mehriban qardaş olmaq da çox çətindir. Gözümüzün qabağındadır. İnsanlar, qardaşlar fərqlidirlər, səviyyələr bəzən fərqli olur, həyata baxışları fərqli olur. Və çox nadir qardaşlar var ki, bir-birinə son dərəcə bağlı olurlar, bir-birinə dəyər verirlər. Çox nadir hadisədir bu. Və siz nə üçün oldu ki, bu bağlılığı bu yaşa qədər qoruyub saxlaya bilibsiniz? Bu nə ilə bağlıdır sizcə? Mənim ayrı çıxış yolum yoxdur, mən Sədinin qardaşıyım. Mən dədəmin adını deməmişdən qabaq ki, filan kəsin oğluyam, deyirəm Sədinin qardaşıyım. Və onu da fəxrlə deyirəm. Və bəzən də onu belə deyirlər ki, denən ki, Sədi mənim qardaşımdır, deyirəm, yox. Mən Sədinin qardaşıyım. Mən Sədinin qardaşıyım. Nə bilim? Bu da son maraqlı məqamdır. Sənim mənim, insanlar bəzən özlərini qaldırmaq üçün kimisə indirirlər. Misal, siz deyən kimi, deyə bilərdi ki, o mənim qardaşımdır, deyə bilərdiniz. O mənim kiçiyimdir, belə də deyirlər. Ancaq çox nadir, böyük adamlardır ki, onlar qardaşını, dostunu qaldırıb elə böyüyürlər. Nəinki qabaqını kiçiltmək ki, yəni o mənim kiçiyimdir, o mənim kiçik qardaşımdır. Mən onun böyüyəm, mən onun axsaqqalıyam demək əvəzinə, mən onun qardaşıyım. Əbutalım mənim, bu yaxınlarda bir toydaydıq. Bir rayonun başçısı oradaydı da, ad çəkməyəcəm. Hamısı belə oturublar, biz də orada oturmuşuq, dostumuzun toydu. Başçı oradan məni çağırdı. Çoxdan münasibətimiz var başçı ilə də belə salam-sağ olumuz, belə isti münasibətimiz var. Prokuror oturub, rəis oturub, ondan sonra nə bilim, hər bütün rayon rəhbərlikləri oturub, dedi ki, sizdən bir dənə xahiş eləyəcəm. Siz bilirsiniz də, bu Sədinin qardaşıdır. Xahiş eləyirəm sizdən, xahiş eləyirəm. Salim müəllimin gəliş, bura hər bir gəlişi nədən ötəri? O gəlməyindən asıl olmayaraq
xahiş edirəm sən, bunun üçün yaşılışıqdır. Dünyada bundan böyük var, dövlət var. Nəyinə nəvəz eləmək olar onu? Hə? Düz deyirsiniz. İndi bir gün, o siz deyirsiniz, sanki tanınmadı. İndi birdən gedirsən elə gədənin yanına ki, mən onun gədəliyini o saat bilirəm və demirəm mən sədənin qardaşıyım. Elə davranışından elə içəri girəndə, görünəndə hələ sədiyə ad çəkənə qədər görürsən ki, kimdir, nə iləsə düzələn şeydirsə, düzəldirəm mən ona. Bütün varidatım əlimdən çıxsa, övlətlərim əlindən çıxsa, mən ona demərəm mən sədənin qardaşından. O ad mənim üçün. Yəni, mənim üçün, övladlarım üçün, hamısı üçün. Onlar əmlərinə dədə deyirlər. Hmm. Onu heç yox. O heç nəyinə nəvəz olmuraq. Özə o, mənə bəzən evdə də mənə deyirlər ki, sən gərək nə bilim, övladlarım deyir filan. Ki, sən elə 14-cü, 15-ci əsrdə yaşayıb gərək gedirdin. Və onu unutmamız aptalıdır. Dünyada ondan böyük var, dövlət yoxdur. Sarı müəllim, 90-cı illərin sonlarında birdən eşitdik ki, Sədi Məmmədov Rusiyaya gedib. Küsdü getdi, gedəndə nə dedi, nə üçün gedirəm dedi? Müəyyən dediyimiz problemlər oldu. Nə bilim, biraz iqtisadi çətinlikləri, filanı, beşməni. İndi yalandan burada basıb baxlamanın nə yeri var? Burada da hadisələrlə əlaqədar elə toylar, zatlar yox idi filan. Bu da desəm ki, 5 toyun birindən pul almırdı. De belə, nə bilim, ala bilmirdi, istəmirdi alsın filan da belə. Elə getdi. Məsləhətlər ki, kəşir. Bəli, təbii ki. Bəs onun ailəsinə mən baxırdım burada. De, kim baxır? Nə mənada baxırdım? Yəni, yanlarındaydı, təbii. Onun oldu, müəyyən çətinlikləri oldu, getdi. Gələndən də sonra heç burada çox yaşamadı ki, elə nə bilim, heç bəlkə qayıtmıydı. Doğru. O bəlkələr adamı belə pis vəziyyət, bəlkələr. O da alın yazısıdır. Sarı müəllim, hərdən mən fikir verirəm. Elə bil ki, diqqətlə baxıram Sədi Məmmədovun üzünə. Elə bil taleyə yazılıb üzündə. Elə bil ki, üzünə yazılıb ki, bu insan uzun ömür yaşamayacaq. Avariya düşməmişdən, Bərdədə bir toy vardı, yaxın dostlarıydı, çağırdılar. Onunla toya getməmişdən qabaq, toya siz təsəvvür ediniz, sizmi ki, 20 ildir qapısını açmadı, qohum, məqraba qalmamışdı, hamısı ilə gedib görüşmüşdü. Gecə saat 12 idi, Akif Babayev mənə zəng elədi. Telefondan birinci elə əlifbiyə görə də Akif Babayevin, Arifin, Arif Babayevin qardaşı. O gecə oxuyan qardaşı. Hə, yox, Şahin. Onun qardaşı Şahin Babayev. Akif. Hə. O hardansa sarp mənim nömrəmi gecə o mənə zəng elədi ki, belə də. İndi hər yerdə də deyirəm onu. Kaş getməyidim mən ora. Kaş getməyirim, elə büküllüsünü gəlidir, eydilər, mən görəydim, onun orada can verdiyi səhnəni görməyidim. O xırıltını görməyidim mən mərəzədə. Onu yaşamaq çox çətindir, Allah heç kimi göstərməsin. Bilirəm. Orada 2-3 maşın ambulans getmişdi, neyir, xridginlə belə dedim də, kim əlin sanıb göndərmişdi. Mümkün olmadı, getdik mərkəzi klinikaya, səhət 11 dedir. Kəş görməyidim, getməyidim. Doğmadan itirmək Doğma çoxdur. O məqamı görmək lazım. Bəli. Mən də belə o ağlaşma çıxmasın, mən iki bacımda, qucağımda keçirib anam. Mənlə ailədən qalan bir dənə mənim. Heç biri də 50 yaşına çatmadı. Belə görünür elə. Taleyimizdə varmış. Sarı müəllim, Rusiyadan qayıdandan sonra Space kanalına çıxdı. Bəli. Və orada çox gözəl mahnılar oxudu. Ana yurdum oxudu, aşk mahnısı var. Sonra Hüseyn Sümbül oxudu.
O elə bil ki sözlərdə də o taleyini hiss edirdi. Ən onun, üzr istəyirəm sözünüzü kəsirəm, ən onun populyar mahnısı və bugün hamının oxuduğu, hamının oxumağa çalışdığı da Külək məni yaralamadı. Onun elə oxuyanda da hamısı, Cabiri də, Məsumu da, hamısı bu qvalin adını çəkir ki, bu mahnısı ədənindir. Orada onu da elə bil ki, onu oxuyub ölmə gedirmiş. Və həmin o Süsən Sümbüldə sözü düz demədi. O da çox qəribədir. Deməli, mahnı belədir. Süsən Sümbül bitirmişəm, mən yarımı itirmişəm, ömrü başa yetirmişəm. Aman Gülgəz, balam hanı. İkinci bəndi, yar əlindən badə içdim, mətləbimə mən yetişdim, kəcavəsim bəzəmişdim. Aman Gülgəz, balam hanı. Orada kəcavəsim bəzəmişdim əvəzinə. Ömrü başa dedi yenə də onu dedi. Çox qəribədir ki, düzdür, axıra qədər biraz düzəldi. Ömrü başa bəzəmişdim dedi. Çünki yadına düşdü ki, kəcavəsim bəzəmişdim. Acaq ömrü başına, elə bil ki, o vida konserti idi onun. Elə bil ki, həqiqətən də hiss olunurdu. Elə davranışından da, o qəmli, dərtli görünüşündən də. Çox fərqli səsi var idi Sədim Əhmədov. O cür dərtli səs, bilmirəm, varmı bizdə? Səsin, səsdə bu qədər dərt, səsə bu qədər dərt hopa. Deyirlər, bal kimi şirin idi, gözəl səs, bu da həqiqətən bu belədir, bunu heç kim inkar edə bilməz. Ancaq dərt yükü həddini artı soxuydu o səsdə. O dərtli səsi idi, bəlkə Azərbaycanın ən dərtli səsi idi. Sədim Əhmədovun səsi və elə bir ki, konsertlə də vidalaşırdı. Sən gelib xoş sözlər deyirdilər, dərtli cavab verirdi. Bir kəlmə ilə sağ ol deyirdi. Hətta Arif Babayev ki, siz deyən kimi ona pərəstiş eləyirdi, müqəddəs sayırdı. Hətta onunla da elə bir ki, biraz soyuq danışdı. Yəni, daha çox şeylər deyə bilərdi ürəyindəkini. Elə bir ki, demədi ona. Hərçənd ki, məqam idi də sən... Bu qədər böyük sevgin olan ustada, hamının gözü qarşısında çatdırasan onu. Elə bil xəsisliyə elədi, sonra Mənsum İbrahimov zəng elədi, ona da elə bil sağ ol dedi. Və orada maraqlı bir şey də oldu və siz dediniz, aşqı yadigan indi biraz səhhətində problemlər var, Allah şəfa versin, çox dəyərli insanlardan da o. Onun zəngi tamam fərqli bir zəng idi, çox fərqli zəng idi. Və çox yerinə də düşdü düzü. Dedi ki, çox darıxmışıq bizi. Burada tək qoydun, getdin və eşitdik, gedib Putinin balaza gedəsinin böyük toyunu deyib sən. Və elə dedi ki, mən inandım ki, bəlkə doğurdandı belə bir şey olub. Ancaq Rusiyada soxlarının toyunu elədi. Əsas təsarif təbii də Azərbaycanlıların o vətəndən ayrı düşmüş, vətən xifəti çəkən İnsanların toyunu elədi. O lent yazılarında çox təəssüfü qalmıyor. Ümumiyyətlə, o dövrlərdə o qədər çəkmirdik biz. Və həmin o konsert Sədim Məmmədovun vida konserti oldu. O bir daha onun dəyərini bizə göstərdi, mən buyam dedi və bizi yandırıb getdi. Yəni, o konsertlə elə bir ki, dedi ki, bilmədiniz siz mənim qədrimi, qiymətimi bilmədiniz. O hadisə nəcür olmuşdu, o qəza hadisəsi? O, bir yaxın dostunun qızının toyudu. Elə imumi dost olan bir nəfər onu çağırıb deyib ki, o yazıq 20 ildir sədə ölüb, onu ora çağırdığına görə elə bilir ki, günahkar oldu. Elə, amma alın yazısıdır talihdə onun. O, onu istəyir çağırıb da. O günü də, nə bilim, bir çiskinli belə bir yerdə də qar, yerdə də qar. O, indi ki, Allah hökumətimizə dəyməsin, onu mərəzə yolunu ki, çəkdirifləri, Şamaxı yolunu ki, çəkdirifləri, belə şişə kimi yoldu da. Onda lobyarxı kimi idi, bax, belə bir yolu idi. Çox, özü bir tərəfli idi, orada bir dənə yolu idi, öyle idi. Bu da adətən o böyük maşınlarda, nə bilim, Mercedes filan, nə bilim, o maşınların adını bilmirəm mən, belə
O buna da Moskvadan qayıdanda bir yaxın dostu bağda oturub çörək yeyirmişdir. Deyib ki, maşınsızsan, deyib. Maşının açarını, həmin Nivanın açarını salafanın içində olan qarajdan yaxın. Şoförə deyib ki, gedin, nazir idi o adam. Onu getir versə deyə. Çox böyük hörmətli adam idi. Orada burada Niva sürməmiş adam. Özə bu avqust ayında gedəndə də yolu bağlayırdı, şüşələri bağlayırdı. Çox belə soyuqdan qorxan idi, küləkdən qorxan idi. Gəlir ora, orada belə bir pavarotu, bax bu cür bir pavarotu. Bu da düz gəlmişdi. Bu elə bilir ki, elə burada da pavarotu gedib düşmüşdü bir zədə. Heç bir maşın, təsəvvür edin ki, ən yaxın dostu o vaxtda, ən yaxın dostu gəlib oradan keçib, düşüb meydana baxıb, sədini tanımayıb. Maşında tək olub? Bəli, bəli, tək, Niva. Talihdir, o maşın verən neynəsin, çox istədiyindən verib, toya dəvət eləyən neynəsin, çox istədiyindən dəvət eləyib. Bəyək siz dediniz, alın yazısı, alın yazısı, o gitməliydi. Bunlar hamısı... o özümüzü biraz bəlkə də bel olsaydı, bel olardı, bel olsaydı. Yox, olmayacaq, dilində tər olmalı. Ondan da təskinlik tapmalı olmadı. Yox, nə tər olmalıydı, oldu. Oradan da elə telefonla tapıb vermişdilər bizə. Bir müddətdən sonra mənə zəif vurdular ki, bu maşını neyəyək? Dedim, sizin mabir hörmətiniz olsun. Bunlar da sədin tanı, özlərini öldürürlər bu qayıq ordularına. Dedim, o maşını elə yandırın ki, mən onu görməyim, dəmirini də görməyim. Göl, bax, bu boyda bir yer qanıydı, beyin sırası partlamışdı. Kəşiş getməyirdi. O son konsertində həkim qız mahnısı doğmuşdu. Başım da ağrımır ki, bir yanına gəlim mən. Geyini bax, xalatı qəlbimi dinləyəsin. İnsan elə bir göz taleyini hiss edir. Bəli. Özə qaça da bilmirsən oradan, qaça bilmirsən. Deyirəm ki, həmin günün axşamı bütün qohum əqrabanın gəldi mən. Hərdən gəlirdi, otururduq maşına, belə bir 2-3 saat belə ikimiz maşının içində dərddəşə belə vakini gəzərdik. Nəsildə, kökdə nə problemlər var, kimin nəyi var. O deyirdi ki, mən bilmirəm də sən mən xəbər elə nədir, kimin nəyi var, nəyi yox, nədən problemi var. Yəni, o vaxtı elə bil ki, onun ətrafında, bizim nəsildə, köydə hansısa idarədən nəsə düzəlməz bir iş olsun, belə bir şey yoxdur. Ona görə də mən Azərbaycana borcluyam o mənada. İndi mən filan kəs rəhmətə gedib, dəxli yoxdur mənim üçün haralıdır. Dəxli yoxdur kimdir. Ora gələn, o 10 min adam, o yasa gələn 40-ına qədər, 10 min adam, o gələn adamın bəlkə siz deyən kimi 3 mini sədiyə qulaq asmamışdı. Amma sədinin haqqında işitmişdi. Elədiklərini bilirdi, belə də ona görə. Mümkün deyildi, mümkün deyildi, o heylə doğulmuşdu. Toydan gəlirdi, toydan axşam 4 min alırdı, bir dostu qapıdan çıxırdı. Elə o pulu sahib qutarmamış gəlirdi ki, mənə 5 min pul lazımdır. 7 min manat bir adamla sələminə götürüb ona verirdi. Bax, elə o xarakteri də onu elə Moskvaya getməyə vadar elədi. Heç nəyə olmadı. Amma bir dənə adı oldu ki, o adın dəyəri, qiyməti mənim üçün əvəzsizdir. Salim əlim, sənətkarlardan kimlə dostluq eləyirdi? Oxuyanlardan, xanəndələrdən? Rəhmətli səxavətlə elikisi də bir talih yaradı. O bu şəkillərin içində durdu. Məndə telefonda onun sədinin qəbri də var, anamla verirdi. Onu da göndərərsiniz də zəhmət olmasın. Deyil, oğlanlar oradan, oğlan oradan çıxarda bilirsək, o çıxardı. Eyni talihi yaşadılar. Biri bu yolda, biri yolda. Biri 38 yaşında, biri 48 yaşında. Birdən gəlirdilər Şuşaya, ikisi səxavətinə bax, bir 24-ü var idi. Səxavətlə dostudur, Ariflə də belə, belkə dərəm, heç balasını heylə istəmirdi. Axı, o sədiyyət kimisə demək olmaz ki, sədi bundan dost ölüydü. Onu o adama aid deyil, hamı ilə elə. Amma mən indi
İndi gör, indi adi bir mən məclisə girirəm, girirəm. Məsələn, o onu da dedi ki, bu Sədinin qardaşıdır, onu da dedi ki, bu Sədinin qardaşıdır və hamısı da gəlir, məndən görüşür. Dünyada bunu Allah heç kimə göstərməsin. Allah o itkini heç kimə göstərməsin, heç kimə. Amma o içəri girəndəki özündəki diqqəti görürsən və plus məsuliyyəti hiss eləyirsən ki, yaddan çıxartma sən Sədinin qardaşısın. Bu əslində qalsa, Salim mənim, həm də sizin Sədi Məmmədova mesajınızdır. Sənin belə hörmətin var. Bəli. Özünüzə olan hörmətdən daha çox ona verilən dəyər sizi sevindirir. Sən elə belə yaşamadın. 48 il yaşadın. Ancaq gör nə qədər hörmətin var. Bəli. Gör sənə nə qədər dəyər verirlər. İndi deyirlər ki, rəhmətə gedənlərin ruhları başımızın üstündə dolanır. Kaş elə olsun. Kaş elə olsun və Sədi Məmmədov da bilsin Abdal ki... Abdal, mən onu hiss eləyirəm. Heç yuxunuza gəlir. Mən onu hiss eləyirəm. Mən sıraqa gün durub hönkür-hönkür ağlamışım. Evdə söhbət oldu ki, o dəmir yol bizim kəndin için. Girib görə bilmədim də mən o evi. Gecə gəldi, yoxma gəldi. Belə bir qara kostümdə o belə, sizdən kimi bak belə qaşqa baxır. Onu, o ruhu mən hiss edirəm, o ruhu mən o məclislərdə görürəm, o ruhu mən kiçinin gələndə görürəm, o ruhu toyda görürəm. O, girəndəki o böyük-böyük musiqiçilər ki, gəlir, əlini sıxır səndən, o ruhdur başımın üstündə gezən. Olmasa bəlkə mən çox şey eləyərdim bəlkə. Amma o imkan vermir, o ruh, onun ruhu imkan vermir ki, mən ayrı şeydir. O son konsertində ona arzularını da çatdırırdılar və deyirdilər ki, inşallah övladlarının toyunu Göytəpədə öz kəndində eləyərsən. Bəli. Hacı görmədi. Yox, kızını köçürmüş. Oğlunun toyunu sonradan. Oğlu hələ eləmir. Kızın yok, kızın tümünü ben eləmişim. Ve gittiniz, demeli, Ağdama. Bütün müğenniler geldi. Ondan sonra ben oğluma toy elədim. Bütün Arif'inden tutmuşlar. Cabiri, Firuzu, hamısı geldi. Onun biri bir manat iddiasında olmadı. Ben təklif elədim. Onlar çok ağır cevap verdiler ki, biz senin toyuna gelmemiş. Sədinin kardeşi olma toyuna. Ruh qoyar mən onlara qarşı nəsə deyəm, onlar Allah onlara dəyməsin. Əskərlər qarşısından çox oxuyanlardan həmişə gedirdi. Həmişə o təklifləri heç vaxt geri çevirmirdi və həmişə görürəm ki, əskərlər... Bugün bir qazi yoldaşımızla, qazi qardaşımızla gedirik. Mən bilməmişəm Quran haqqı. Onun böyüklüyü elədiyini deməməkdədir. Sən deyir Salim əlim, bəlkə də onu yaxşı tanımırsan, toydan gülən gələn axşamı bir adamla iki daşın arasında da olsa bizə göndərirdi ki, verəmirdi silah alın, yemək alın, paltar alın özünüzə. Mənim ayrı cür hüququm yoxdu, mənəvi haqqım yoxdu ki, onun ruhun özümlə gəzdirməyəm, onun adını özümlə gəzdirməyəm, onun mənim nə balalarım, nə nəslim xeyir tapmasın. Sədi Məmmədov görmədi adam azad olunmağını. Xeyr. Ancaq siz getdiniz. Bəli. Getdiniz və Sədinin evini görə bildiniz. Bəli. Nələr yaşadınız? Dedim, bayaq dedim, onu da Allah heç kimə göstərməsin. O toyu orada olmuşdu, toyu Arif aparırdı, bütün Ağdamın oxuyanları hamısı da orada, bütün Ağdamın seçilən sayılan olanları, bu Ağda o verilişdə demişəm. Azərbaycanın seçilən oğlanlar Amsurda. Üç gün orada ciyar axşamı getdi hələ toya qədər. İkinci toy idi, birinci toy burada Bakıda olmuşdu. Təsəvvür edin, Allah rəhmət eləsin. Süleyman Ələsgərovuna rəhmətdir. Allah qəni-qəni rəhmət eləsin. Daşkənd Konservatoriyasının rektoru gəlmişdi toya, buradakı toya. Onların oturtmaqdan ötər, onları oturtmaqdan ötər. Bir yaxın dostu vardı, məşhur futbolistidir, Ağdamlıydı.
Elburz Abbasov. Ma dedi ki, ged Elburz'a dinin onlara yer təşkil eləsin. Elburz da durdu 2-3 nəfərindən belə. Gitti başka yerde oturdu. Onlara yol yer verdi. Onlara yer verdi. Onun yani ne bileyim Süleyman Ələsgərov her iki günden üç günden bir deyirdi ki ya gidip bize bir qalalı dolması yiyek bir kəlam dolması yiyek. Bibin onu yaxşı pişirir. Ne bileyim onun o kadardı ki məcəralar o kadardı ki o kadardı ki. Ha gitti o görəndə o toy o mağar mağar da mağar da öyle de öyle bir stadion idi belə o boyda tikilmişdi. Özə hadisələrində pis vaxtıydı, araq içmək olmazdı filan beşmən. Onda Ağdam polis rəisi, prokuror belki 20 adam düzmüşdülər o yola ki, birdən kimsə gələr orada bu toyda içki içilməsinə filan beşmənə narazılıq eləyər. Onu elə istəyirdilər. Ona görə də mənim başqa cür hərəkət eləməyə ixtiyarım. Nəinki mənim, balalarım, onların başını Rus qövləsinə keçirəm. Yani onlar da Allah'a şükür. Allah'a min şükür, min şükür, min şükür, min şükür. Onlar da bir şey olayında deyirlər, baba, səndən qabaq dedən var. Bu şey eləmə. Səndən qabaq dedən var. Allah'a min şükür. Salim abi, çok sağ olun. Sağ ol. Çok sağ olun. Gəldiniz. Sədi Məmmədova görə mənim sizə minnətdarlıq eləməyim biraz bəlkə də düzgün deyil. Ancaq bir Azərbaycanlı kimi mən bu minnətdarlığı eləmək istəyirəm. O dəyərli qardaşına bu sevgiyə görə, bu məhəbbətə, bu hörmətə görə çoxlar üçün örnək olacaq münasibətdir. Siz təkcə öz qardaşınızı o münasibəti göstərmirsiniz. Hamımız üçün dəyərli olan, hamımızın çox sevdiyimiz bir insana dəyər verirsiniz və onu yaşadırsınız bu davranışınızla, bu sevginizlə. Ona görə qəribə də olsa biraz, bəlkə biraz normal olmasa da mən buna görə sizə minnətdarlıq eləmək istəyirəm. Çox sağ olun, Salim bəy. Mən də sizə, sizin əməkdaşlara bəlkə biraz emosional halda danışdım, bəlkə biraz qəmgin oldu. Üzr istəyirəm eləyim. Mən də sizə minnətdaram. Çox sağ olun. Allah sizə dəyməsin. Sağ olun. Bugün bir aləm yaşadım mən belə də. Yaddan çıxmayan bir şey yaşadım. Ömrümün son çağlardı. Sağ olun. Çox sağ olun Salim bəy. Belə dəyərli izləyicilər. İşğal olunmuş torpaqlarımızın azad olunması arzusu ilə, xəyali ilə yaşayan, bunun üçün əlindən gələn eləyən, gününün çoxunu imkan düşdükcə səngərlərdə keçirən və Qarabağın azad olunduğu günü görməyən Sədi Məmmədovu xatırladıq. Azərbaycanın ən dərdli səsini. Sağ olun, sağlıqla qalın.